Salam əziz şagirdlər, hörmətli riyaziyyat həvəskarları, hər birinizi xoş gördük. Bu video dərsimizdə bu şəkildə bir üstü tənliyin həlli lesi tanış edəcəm. Bu tip üstü tənliklərin həllində bir çox şagirdlər çətinlik çəkirlər. Ona görə də bugünkü video dərsimizi bu şəkildə bir üstü tənliyin həllinə həsr edəcəyik. Bu tip tənlikləri həll etmək üçün ilk öncə fikir vermək lazımdır ki, burada üstlü funksiyalardan hər hansı bir əsasın kvadratı digər ikisinin hasilinə bərabər olsun. Məsələn, 6-nın kvadratı 4 ilə 9-un hasilinə bərabərdir. Bu aydındır. Əgər bu ödənərsə, hər tərəfi kvadrata bölürük. Kvadrat dedikdə ya 4 üstü x-ə, ya da 9 üstü x-ə. Çünki bu 2 üstü x-in kvadratıdır, bu isə 3 üstü x-in kvadratıdır. Hər tərəfi 4 üstü, demək 9 üstü x-ə bölüm. Fərqi yoxdur, 4 üstü x-ə də bölə bilərdik. 9 üstü x-ə bölsəm, 3 vuraq, 4 üstü x-i 9 üstü x-ə bölsəm, alıram ki, 9-da 4 üstü x. Üstə gəl, bunu 9 üstü x-ə bölsəm, alıram 2. Bərabərdir 5 vuraq. 6 bölünsün 9, yəni 9-da 6 üstü x. 3 vuraq. Aydındır ki, 9-da 4 üstü x. 3-də 2 üstü 2x-dir. Çünki 9-da 4 üstü 2-nin kvadratıdır. Bunu keçirsək tənliyin sol tərəfinə və ixtisar aparsaq, minus 5 vuraq 3-də 2 üstü x. Üstə gələk 2 bərabərdir 0. Aydındır ki, burada 3-də 2 üstü x-ə 1 t əvəzləməsi deyiləm. Bu 3-də 2-nin, 3-də 2 üstü x-in kvadratıdır. Onda alıram ki, 3 t kvadrat, çünki bu t-dirsə, bu t kvadratdır. Minus 5 t, üstə gəl 2 bərabərdir 0. T1 bərabərdir, t2 bərabərdir. Sadə bir kvadrat tənlikdir, kökləri 1 və 3-də 2-dir. Növbə ilə əvəzləmədə yerinə yazacaq. 1, 3-də 2 üstü x bərabərdir 1. 3-də 2 üstü x bərabərdir. 1 aydındır ki, 3-də 2 üstü 0-dır. Əsaslar bərabərdir, üstlərin bərabərdindən alıram ki, x bərabərdir 0. Yəni, x 1 kökü. İkinci, 3-də 2 üstü x bərabərdir 3-də 2. Yəni, 3-də 2 üstü 1. Buradan da alıram ki, x bərabərdir 1, x 2 kökü. Deməli, bu tənliyin kökləri 0 və 1 olur.